Azərbaycan ordusu artıq bir aya yaxındır ki, öz ərazilərini işğalçı rejimdən təmizləyir və bir beynəlxalq təpki də var bu müharibəyə, beynəlxalq reaksiya da var. Bugün beynəlxalq aləm Azərbaycan yanındadır, yoxsa Ermənistan və nəzərə alsaq ki, müharibə həm də cəbhə bölgəsindən, təmas xəttindən kilometrlərlə uzaqlıqda, Xızıda, Gəncədə də müşahidə olunur. Təəssüf ki, biz müharibəni tək Ermənistana qarşı aparmırıq. Əgər bu şəraitdə Ermənistanla Azərbaycan təkbətək qalsaydı, Ermənistan heç vaxt cəsarət edib Azərbaycan ərazilərinə hücum etməzdi, Azərbaycan ərazilərini işğal etmək barədə hətta düşünməzdi. Çünki Ermənistanın Azərbaycanla müharibə aparacaq bir potensialı yoxdur. Azərbaycanın əhalisi Ermənistan əhalisindən 4 dəfə çoxdur. Azərbaycanın iqtisadi potensialı Ermənistanın iqtisadi potensialından 10 dəfə çoxdur. Azərbaycanın hərbi büdcəsi Ermənistanın dövlət büdcəsindən daha çoxdur və bu baxımdan Azərbaycanla Ermənistanın təkbətək qarşıya durması və Ermənistan Azərbaycanın ərazilərini işğal etməsi qeyri-mümkündür. Təəssüf ki, bu müharibəni Azərbaycanın işğaldan azad olunması uğrunda mübarizəmizi biz tək Ermənistana qarşı aparmırıq. İlk növbədə Ermənistanın ən yaxın müttəfiqi olan, həm də hərbi müttəfiqi olan Rusiyaya qarşı aparırıq. Bilirsiniz ki, Ermənistan ərazisində, Gümrü şəhərində Rusiyanın hərbi bazası var və həmin hərbi bazada 5000 hərbi qulluqçu var. Orada olan hərbi ləvazimatdan Ermənistan Azərbaycana qarşı tam şəkildə istifadə edir. Bundan başqa Ermənistanın hərbi potensialı faktiki olaraq Rusiyanın hədiyə olaraq Ermənistana verdiyi hərbi birləşmələrdən, hərbi texnikadan ibarətdir və indinin özündə də məlumatlar gəlir ki, durmadan hal-hazırda Rusiya ərazisindən Ermənistana silahlar daşınır, ağır silahlar daşınır və Ermənistan məhz bu silahların hesabına, bu sursatın hesabına hələ də duruş gətirir. Əgər belə bir hərbi dəstək olmasaydı, biz bu məsələni çoxdan həll etmiş olardıq. Diplomatik sahədə də təəssüf ki, Azərbaycanın vəziyyəti o qədər də ürəkaçan deyil. Mən hesab etmirəm ki, tutaq ki, bir çox ölkələr, konkret olaraq Fransa ya deyək ki, Amerika Birləşmiş Ştatları Ermənistanın mənafelərini müdafiə edir. Onlar öz mənafelərini müdafiə edirlər. Daha çox həmin dövlətlərin rəhbərliyində olan siyasətçilər, siyasi hakimiyyət məhz Ermənistan lobbisinin təsir imkanlarını nəzərə alaraq, xüsusilə seçkilərdə onların səsini almaq, seçki fondları yaradılarkən onların maliyyələrindən faydalanmaq məqsədi ilə ermənipərəst mövqe tuturlar. Diplomatik sahədə biz kifayət qədər mürəkkəb bir vəziyyətdəyik. Təəssüf ki, hal-hazırda faktiki olaraq bu prosesin nizamlanması 3 ölkənin monopoliyasındadır. Bunlar Rusiyadır, Fransadır və Amerika Birləşmiş Ştatlarıdır. Ermənistanın lobbi təşkilatlarının ən güclü olduğu ölkələr də məhz bu ölkələrdir. Yəni, Amerika Birləşmiş Ştatlarında 1 milyon 800 min erməni yaşayır. Demək olar ki, Ermənistanda yaşayan qədər əhali Amerika Birləşmiş Ştatlarında yaşayır. 500 minə yaxın erməni əhalisi Fransada, xüsusilə Marsel ərazisində yaşayır. 2 milyondan artıq erməni millətindən olan adamlar isə Rusiya Federasiyasında yaşayır və onları bir çoxu Rusiyanın vətəndaşlarıdırlar. Təbii ki, bu lobbi qrupları, orada yaşayan erməni milliyyətindən olanlar bu dövlətlərin siyasətinə təsir göstərirlər. Yəni, bizim üçün ən uğursuz bir üçlük vasitəçi olub və zamanında təəssüf ki, bu məsələlərlə əlaqədar bəzi səhvlər buraxılıb və vaxtında bu məsələni dayandırmaq üçün konkret ciddi siyasi addımlar atılmayıb. Yəni, belə olmasaydı, konkret olaraq Ermənistanı açıq şəkildə müdafiə edən Rusiya, Ermənistanla hərbi müttəfiq olan Rusiya burada arbitr rolunda çıxış edə bilməzdi, yəni Azərbaycan bununla razılaşa bilməzdi. Və əgər Rusiya Ermənistanın əsas müttəfiqi kimi burada iştirak edirsə, burada balans siyasəti yürüdülməli idi, qarşılıqlı nəzarət prinsipi əsasında bu komissiyanın paritet əsaslarda formalaşması zəruri idi və Azərbaycan tərəfi də Türkiyənin namizədliyini irəli sürməli idi. Ancaq təəssüf ki, belə olmayıb, ona görə də hal-hazırda Azərbaycan 3 sahədə, hərbi sahədə, siyasi sahədə və diplomatik sahədə Azərbaycanın ərazi bütövlüyü uğrunda çox çətin bir mübarizə aparır. Arif bəy, bu ATƏT-in Minsk qrupuna daxil olan dövlətlərdən, həmsədrlərdən, məsələn Amerika olsun, istər Rusiya olsun, istər Fransa olsun, bunlar danışıqlara çağırır hər iki dövləti və sülh istəyirlər. Dağlıq Qarabağda və işğal edilmiş digər ərazilərdə sülh hansı hallarda ola bilər və nəzərə alsaq ki, bu geniş miqyaslı müharibədən və
Gəncə terroru var ortada, Xızıya raket atıblar. Yəni bunlardan sonra Dağlıq Qarabağda sülh ola bilər mi? Biz sülh tərəfdən, ən çox sülh istəyən dövlət Azərbaycan dövlətidir. Biz başqa dövlətlərin, Birləşmiş Millətlər Təşkilatı tərəfindən qəbul edilmiş sərhədlər çərçivəsində biz öz ərazimiz üzərində suverenliyimiz uğrunda mübarizə aparırıq. Yəni Azərbaycanın ərazi bütövlüyü təmin edilsə, Azərbaycan ərazisindən işğalçı qüvvələr çıxarılsa, təbii ki, sülh olacaq. Yəni bizim bu müharibəmiz əslində Azərbaycan xalqı üçün bir vətən müharibəsidir. Eyni zamanda bu sülhə məcbur etmə müharibəsidir. Diqqət etirin, bu yaxınlarda Paşinyan bəyanat verirdi ki, Azərbaycana 1 santimetrdə ərazi verilməyəcək, ərazi güzəşt edilməyəcək, baza prinsiplərini o məqbul hesab etmədiyi barədə bəyanatlar verirdi, gəlib Şuşada yallı rəqs edirdi, sanki Azərbaycan xalqı üzərində bir xoşa gəlməz bir rəftarı ilə Azərbaycan xalqını aşağılamağa çalışırdı. Ancaq son dövrlərdə artıq güzəştlərə hazır olduğunu, baza prinsipləri əsasında danışıqlara hazır olduğunu bəyan edir. Yəni, Dağlıq Qarabağ və bütövlükdə Qarabağ Ermənistandır bəyanatını verən Paşinyan indi danışıqlar barədə danışır və məhz bu Azərbaycan ordusunun müzəffər yürüşü, Azərbaycan ordusunun uğurları hesabına mümkün olub. Təbii ki, bu məsələlərlə əlaqədar Ermənistan cavab verməlidir. Ermənistan rəhbəri, konkret Ermənistanın baş naziri Azərbaycan xalqından üzr istəməlidir. Ermənistan silahlı qüvvələri Azərbaycan ərazisindən qeyd şərtsiz çıxarılmalıdır. Və təbii ki, bundan sonra Azərbaycanın dağıdılmış əraziləri, orada dağıdılmış əmlak, tarixi abidələr, və digər məsələlərlə əlaqədar onlar təzminat ödəməlidirlər. Və təbii ki, bundan sonra əgər erməni milliyyətindən olan Azərbaycan vətəndaşları Azərbaycan konstitusiyasını qəbul edəcəklərsə, Azərbaycanın şəxsiyyət vəsiqəsini qəbul edəcəklərsə, Bakıdan verilən əmirləri, tapşırıqları Azərbaycanın konstitusiyasına və qanunlarına uyğun olaraq icra edəcəklərsə, yerinə yetirəcəklərsə, təbii ki, onlar da Azərbaycan ərazisində, konkret olaraq Xankəndində və digər ərazilərdə yaşamaq barədə düşünə bilərlər. Təbii ki, əks halda, yəni orada deyək ki, yenidən Ermənistanla əlaqələr, yenidən Ermənistanın Azərbaycana qarşı olan siyasətinin davam etdirilməsi mövqeyində olan adamlar, separatçı ünsürlər, döyüş əməliyyatlarında iştirak etmiş, Azərbaycanın övladlarını şəhid etmiş, Azərbaycanın şəhərlərini dağıtmış, Xocalı soyqırımını törətmiş insanlar təbii ki, Azərbaycan ərazisində yaşaya bilməz. Arif Bey, belə bir sual da doğur ki, borc içində batan Ermənistan silahları hardan alır? Silahları, dövlət başçısı bunları açıq şəkildə deyir. Yəni, silahları Rusiya hədiyə olaraq Ermənistana verir. Bunun üçün İran ərazisi, İranın hava məkanı istifadə olunur. Faktiki olaraq, elə bu yaxınlarda Hikmət Acıyev də öz çıxışlarının birində qeyd etmişdi və bu barədə yazmışdı. Ermənistanın Atlantis Armenian Airlines adlı mülki hava şirkəti aviya şirkəti Rusiyanın ərazisindən və konkret olaraq Minvodun adı çəkilir, başqa şəhərlərin adı çəkilir. Ermənistan ərazisinə hər gün sursat daşıyır, hər gün silah daşıyır. Bilirsiniz ki, hər bir ölkənin müəyyən həcmdə silah sursat əldə etmək, saxlamaq imkanı var. Kvotalar var və bu cinah sazişində bu məsələlər özünü göstərir. Əslində, Azərbaycan ordusu tərəfindən, hətta televiziya kanallarında nümayiş etdirilmiş, video görüntülərdə görünən tanklarının sayı, hərbi sursatın sayı artıq Ermənistanın kvotasını üstələnmiş bir vəziyyətdədir. Yəni, ikincisi, Ermənistanın bütövlükdə 447 milyon ABŞ dolları həcmində illik hərbi büdcəsi var. Ancaq bu yalnız vurulan S-300 Zenit raket komplekslərinin qiyməti bundan daha bahadır. Yəni artıq Azərbaycan ordusu tərəfindən Ermənistanın hərbi potensialına vurulan zərbənin manatda, dollarda götürülən həcmi 2 milyard dolları, 3 milyard, 2 milyard dolları üstələyib, 3 milyard dollara yaxınlaşır. Və təbii ki, əgər 447 milyard ümumi illik hərbi büdcəsi olan bir dövlətin bu qədər hərbi potensialı hardandır? Bu hərbi büdcəyə özü də təkcə orada alınan silahlar getmir. Yəni, bu hərbi büdcədə
əskər və zabitlərin əmək haqqından tutmuş, onların geyimi, onların ərzaq təminatı, onların kazarmalarla təminatı, digər məişət təminatı və digər məsələlər də bu 447 milyard dolların içərisindədir. Buradan özünüz nəticə çıxarın. Yəni Ermənistanın ümumiyyətlə bu qədər silah sursat əldə etmək üçün hərbi potensialı yoxdur və bu silahları Ermənistan hədiyyə olaraq Rusiyadan alır. Bir tərəfdən Rusiya müasir tipli silahları Ermənistana hədiyyə olaraq verir. Digər tərəfdən də Rusiyada hərbidən çıxarılan, yəni yeni silah növləri ilə əvəz olunan köhnə silah növləri məhv edilmək, ləğv edilmək əvəzinə Ermənistana hədiyyə olaraq verilir ki, Ermənistan da məhz həmin silahlardan Azərbaycana qarşı istifadə edir. Əgər Rusiyanın birbaşa hərbi yardımı olmasaydı, hətta siyasi diplomatik yardımı davam etsəydi belə, yəqin ki, bu müharibə çoxdan başa çatardı və özü də mən tam məsuliyyətimlə deyirəm ki, əgər Rusiyanın hərbi yardımı olmasaydı, bu müharibə də olmazdı. Bu qədər hər iki tərəfdən həlak olan insanlar da olmazdı, bu qədər şəhidlərimiz də olmazdı və bu münaqişə sülh yolu ilə çoxdan həll olunardı. Yəni bu münaqişənin həll olunmamasının əsas səbəbkarı əslində güya indi vasitəçi rolunda çıxış edən Rusiyadır. Yəni Rusiyanın siyasi dəstəyi, Rusiyanın mənəvi dəstəyi, ilk növbədə isə Rusiyanın hərbi dəstəyi hesabına bu münaqişə həll olunmadan qalır, uzanır və indinin özündə də 4 həftədən artıqdır ki, artıq bu döyüş əməliyyatları gedir. Hətta bu döyüş əməliyyatları dövründə Rusiyanın Ermənistana qeyri-qanuni, yəni haqsız olaraq etdiyi, qanunsuz olaraq etdiyi hərbi dəstək, siyasi dəstək olmasaydı, yəqin ki, çoxdan Ermənistan təslim olmuşdu və ərazilərimizin işğaldan azad olunması prosesi başa çatmışdı. Biz kütləvi informasiya vasitələrində və Müsavat Partiyasının elə öz mətbu orqanından da Müsavat Partiyasının şəhidlərinin olduğunu və cəbhəyə yardımların etdiyini görürük. Bunları müşahidə edirik. Lakin Müsavat Partiyası hakimiyyət yönümlü insanlar tərəfindən qınanılır ki, 50 siyasi partiya ilə birgə bəyanata imza atmadı. Bu yardımların, bu fədakarlıqların fonunda bu partiyalarla birgə bəyanata atmağa ehtiyac var idi mi və yaxud səbəb nə idi? Əslində Azərbaycanda hal-hazırda çox ciddi bir milli birlik yaranıb, milli həmrəylik yaranıb və Qarabağ müharibəsində qazandığımız uğurlar xeyli dərəcədə həmin birlik sayəsində, həmin birlik nəticəsində mümkün olub və Müsavat Partiyasının Azərbaycanda belə bir birliyin yaranmasında mühüm rolu var. Mən deyərdim ki, bəlkə də həlledici rolu var. Çünki biz ilk gündən hələ hər hansı bir partiyanın, hətta hakimiyyət partiyasının, hətta rəsmi hakimiyyət strukturlarının baş verənlərlə bağlı hər hansı bir siyasi mövqeyi olmamış. Müsavat Partiyası sentyabr ayının 27-sində səhər saat 9-da artıq öz bəyanatını bu barədə verib və bu bəyanat Turan İnformasiya Agentliyi tərəfindən 3 dilə tərcümə olunaraq bütün dünyaya yayılıb. Bundan sonraki dövrlərdə Müsavat Partiyası Azərbaycanın siyasi, hərbi, diplomatik gücünün artması üçün resursları çərçivəsində əlindən gələni edir. Bilirsiniz ki, bu məsələ kontekstində, yəni konkret olaraq Qarabağ məsələsini müzakirə etmək üçün mən prezident aparatının rəsmiləri ilə görüş keçirdim və bu görüşdə Müsavat Partiyasının təkliflərini irəli sürdüm və çox şadam ki, bu təkliflərin bəziləri artıq yerinə yetirilib və ümid edirəm ki, digər təkliflər də yerinə yetiriləcək. Bundan başqa biz bu prosesə Azərbaycan cəmiyyətinin toparlanması istiqamətində ciddi dəstək veririk. Eyni zamanda beynəlxalq birliyin Azərbaycan üzərinə olan diplomatik baskılarının qarşısında Azərbaycandan dayanan və bu diplomatik baskılara qarşı ən ciddi mücadilə verən siyasi partiya mən tam məsuliyyətimdən deyirəm ki, Müsavat Partiyasıdır. Çünki Azərbaycan həqiqətlərinin bütün dünyaya çatdırılmasında Müsavat Partiyasının çox ciddi rolu var. Biz hələ sentyabr ayının 27-sindən Avropanın 32 ölkəsində yerləşən 70 siyasi partiyasına müraciət etmişik və bu müraciətlərimiz o partiyaların bir çoxlarının saytında öz əksini tapıb və biz bu müharibənin Azərbaycan ərazisində getdiyini, bu müharibənin Azərbaycan xalqı üçün bir azadlıq müharibəsi olduğunu, vətən müharibəsi olduğunu izah etmişik. Beynəlxalq hüquq normaları ilə uyğun olaraq bu müharibənin həyata keçirildiyini, bu müharibənin baş verdiyini beynəlxalq birliyə, həmin siyasi partiyaların nümayəndələrinə və qeyd edim ki, onların bir çoxu Avropa Parlamentinin üzvü olan deputatlardır və ya öz ölkələrində yüksək vəzifə tutan şəxslərdir və düşünürəm ki, bu sahədə Müsavat Partiyasının gördüyü işin xeyli rolu olub. Müsavat Partiyası üzvlərindən
4 şəhidimiz var, Allah onlara və bütün şəhidlərimizə rəhmət eləsin. Yaralılar var, Allah bütün yaralılarımıza tezliklə şəfa versin. Ondan başqa Müsavat Partiyasının yüzlərlə üzvü bugün döyüş bölgələrindədir. Müsavat Partiyası Başqanının mavini Fərəc Kərimli könüllü olaraq bir zabit kimi Azərbaycan ordusunun sıralarında hal-hazırda Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə ən ön cəbhədə iştirak edir. Bundan başqa Müsavat Partiyasının toparladığı müəyyən maliyyə vəsaiti Azərbaycan Silahlı Qüvvələrinin hesabına keçirilib. Biz şəhid ailələrinə yardım etməyə çalışırıq. Şəhidlərin dəfnində iştirak edirik. Şəhidlərin hüzur mərasimlərində iştirak edib onların övladlarının Azərbaycan uğrunda həlak olmaları münasibətilə həmin adamlara, onların valideynlərinə təskinlik veririk, başsağlığı veririk və s. Yəni Müsavat Partiyası olaraq biz üzərimizə düşən missiyanı tam şəkildə yerinə yetirməyə çalışırıq və əgər diqqət yetirirsinizsə, bizə qarşı ünvanlanan bu əsasız ittihamlara belə bu həmrəylik mühitinə zərər verməmək üçün, bu həmrəylik mühitini zədələməmək üçün cavab da vermirik.